Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyənin məşhur pop ifaçısı Sərdar Ortaç yeni açıqlaması ilə diqqət çəkib. 52 yaşlı müğənni müxbirlərin eşq barədə suallarını cavablandırıb. Sevgilisi Seçil Gürdən ayrılandan bəri tək qalan pop müğənnisi suala artıq sevgi vecimə deyil. 50 yaşdan sonra insanlarda ya revmatizm olar, ya da ekzema, sevgi yox deyə cavab verir.